Düşmen panikadadır. Düşmen isterikaya kapılıp, düşmen ülkenin rehberliği tamamıyla özünü itirmiş vaziyettedir. Müxtəlif ülkelere, müxtəlif ülkelerin devlet hükümet başçılarına müntəzəm olarak zəng edir. Dəfələrle, günde bir neçə dəfə yardım istəyir, imdad diləyir, yalvarır, onların ayağının altına yıxılır, özünü alçaldır ki, gəlin bizi xilas edin. Onların xilasının yeganə yoludur ki, torpaqlarımızdan çıxsınlar. Ermənistanın baş naziri özünü nə hesab edir? Bizimlə bu tərzdə danışmaq mı olur? Olar. Onun yerini göstərdik biz. Qarabağ Ermənistanla, Ermənistan deməklə Qarabağ Ermənistan heç vaxt olmayacaq. İndi görüm necə deyir Qarabağ Ermənistandır. Səsini belə çıxarda bilmir. İndi məcbur olub. Onların xarici işlər naziri Moskvaya gəlib danışıqlara. Gəlsin orada desin Qarabağ Ermənistandır. Əgər belə bir şey desə, heç bir danışıqlardan söhbət gedə bilməz. Nəhayət, başından böyük zərbə alandan sonra dərk etməyə başladı ki, ancaq bizim şərtlərlə o oturub duracaq. Biz nə desək, o da olacaqdır. Şans veririk ki, danışıqlar yoluyla, sülh yoluyla torpağımızdan çıxsın. Onsuz da biz bu torpaqlara qayıdacağıq. Halbuki Paşinyan demişdi ki, onları o qəbul etmir. Demişdi ki, bir qarış torpaq Azərbaycana verməyəcəyəm. Və nə oldu bəs? Gəl, tut o işğal edilmiş torpaqları. Bəs verməyəcəkdi. Nə oldu verdi? Nə oldu qaçdı? İndi gedirsən, onun bunun dabanını yalıya yalıya, özünü alçalda alçalda, öz xalqını alçaldırsan. Verməyəcəkdi bu torpaqları. Kimdir səndən soruşan, verəcəksən, verməyəcək. Gətirdik, gəldik, götürdük. Bəs salam, də götürəcəyik. Bəs nə oldu Paşinyan? Deyirdin ki, Dağlı Qarabağ dırnaq arası Respublikası bütün işğal edilmiş torpaqları o cümlədən əhatə edir. Bəs gəl müdafiə elə bunları. Nə qaçırsan Moskvaya? Bir məsləhət verərdim ki, bəlkə bir şamanlara zəng eləsin, onlar onu kömək eləsin, ya da ki, hansısa uzaq adada yaşayan bir qəbilə başçısına zəng eləsin, onun canını qurtarsın. Ya o anekdot, necə deyirlər, personajına çevrilib. Açın, baxın, sosial şəbəkələrə baxın. Laha qoyurlar, ələ salırlar, anekdotlar qoşurlar. Öz ölkəsini bu qədər rəzil edən bəlkə də dünya miqyasında ikinci adam olmuyor. Onların dərsini verməsəydik, qaçardı mı indi bu Moskvaya danışıqlar aparmaq üçün? Oturacaqdı, özündən razı, deyəcəkdi ki, torpaqları vermirəm. Biz məcbur elədik onları. Biz onları elə günə saldıq ki, indi gizlənməyə deşik axtarırlar, tapa bilmirlər. Oturublar sıçan kimi ağzına su alıb susurlar. Bəs hanı sənin hikkən? Hanı sənin təkəbbürün? Hanı sənin qəhrəmanlığın dırnaq arası? Qarabağ Ermənistandır. Qarabağ Azərbaycandır. Bunu hamı bilməlidir. O cümlədən bugün Ermənistan başında oturanlar da bilməlidir. Və mən onlara bir də deyirəm, əgər Moskva danışıqlarından sonra yenə də saxtakarlıq edəcəklərsə, özləri peşman olacaqlar. Verilsin, uzatmasınlar məsələni. Status quo deyilən məsələ yoxdur, qutardı getdi. Status quo belə olmalıdır, elə olmalıdır. Mən dəyişdirdim status quo-nu. Dəyişdirdim, bax orada, döyüş meydanında. Yoxdur status quo. Təmas xətti, yoxdur təmas xətti. Yarmışıq onu. 30 il onlar qururdular bu təmas xətti. Bayrağımız bütün işğal edilmiş torpaqlarda qaldırılacaq, Azərbaycan ərazi bütövlüyünü bərpa edəcək. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır.